Salam hörmətli izləyicilərimiz, Saray qəsbəsində 3 sopu yarımın içində şəxsi tikili, özü üçün tikili evimiz çıxı satışa. Tam keyfiyyətlə tikilib gördüyünüz kimi, həyətlə maşını da girir, pilus. Keç zəhmət olmasa oradan göstər. Qaraj da var hörmətli izləyicilərimiz, əla bir variantdır. İnandırım sizi, qiymət, münasib bir qiymətə verilir. Real alıcı ilə razılaşma da olacaq. Bax, altına qaraj, maşın girir, bir başa. Atmalar hamısı bir daşdan bir atılır. 5-20 atmalardır. Şəxsi özü için çirib, tam keyfiyyətlidir. İnşallah, ben real alacaq, məsələn, 5 ilə gəlsə, qiymətdə də danışma olacaq. Burada qarajıdır. Qarajdan maşın girəndən sonra, burada da bir dənə əlavə otaq hazırlayırlar. Belə baxa bilərsiniz, yəni burada otaqdır. Hamısına fikir verərsiniz. Atmalar sıx atılır, tam keyfiyyətlə, buranın da ışığı var. Qiymət də münasib bir qiymətə verilir. İnandırım sizi, bu qiymətə ev tapa bilməzsiniz. Münasib bir qiymətə tam keyfiyyətdir. Keyfiyyətdir. Özü burası da beton dövmək izləyicilərim. Burada bak, qaz xəttinə qədər çünki baxı bəlim. Hamısını gedib qoy qeyd edeyim. Burada qaz xətti, uvaniki. Burada da bak, balon banka yığmaq üçün. Gəlin keçək görək bilər. Burada bir qeşin bir variantdır. Bak, burada qaz pitsi də var. Baya balon bankası. Hörmətli izləyicilərim, həyətin öz məhsulidir, həyətin öz məhsulidir. Bax, bitminit qası. Özdəki bateriyadan işləyən yox, şeylə işləyəndən, tokla işləyən bitminit qadır. Yəni, qazla işləyir, yəni bateriyası işləyən, keyfiyyətli bir şeydir. Atmalara baxıram, hamısı sıx atılır. Özünüz qiymət verin, başı çıxan adam gətirin. İstaşqaların, bak, bütün hər şey istaşqaların, polkalar düzəldilir. Tam səliqəlidir, burada da xala deyin ki, vatıl xala deyin ki, qiymət münasib bir qiymətə verilir. İnandırım sizi, özünüz də şahid olacaqsınız. Özünüz də qiymət verəcəksiniz bu ev deyə. Bax, həyəti də genişdir, maşallah. Baxa bilərik də. Bax, həyəti genişdir. Hörmətli izləyicilərim. Bax, burada əkincinin yer ayrılır. Qəşin qardaş həyəti maşallah yaxşı. Bax, ağaclar da ki, burada peyin də verib. Torpağa mümkün. Gəlin bir sözlər. Bax, burada mənə əl üzü yanayın. Burada da var. Burada bostan bitkiləri əkir, hər şey geçir. Bostan bitkiləri, pomidor, yarqıqlar, bir üzü indi şeyə gedir də, yaza gedir də. Alan məsəlçin, də pomidora, xiyara, biberə pul verir bizə. Hər şeyi əkəcək, gübrəli torpaq. Bu evin ən gözəl üstünlüklərindən biri, bu evin ən gözəl üstünlüklərindən biri. Dörd bir tərəfinə dolaşmaq. Dörd bir tərəfinə dolaşmaq olur. Baxın, dəyik. Bax. Burada da toyuq inisi var, arxada. Toyuq hinsi var, burada da çöl ayaq yolusudur. Qiymət yenə deyirəm, qiymət əla qiymətdir. Əlim yanında satılır, jackpot. Jackpot kimi bir evdir, yəni bu qiymətə ev tapa bilməzsiniz saraydan. Şəxsi tikilidir. Gerək girin şəhərdə. Burada da bir əvvələ fazlalı var. 5-20 atmalar burada, bir daşdan bir, hamısı. Keçək, bütün fazlalar keçmək olur. Ölmək izləyəcəyəmiz, baxa bilərik. Bax, qup quru deyir özlə padvalı, bax, çeşmələ, bax o. Qoy çək, bax, da hörmətli izləyicilərimiz baxsın, padvalı qup quru. Qiymət də münasib qiymətli. Mərkəzi kanalizasiya sistemi, suyu, qazı, ışığı, torpağın da qupçası çıxarışı var. Yəni, alıcı satqı eləmək olur. Şəxsi tikili evdir. Şəxsi tikili evdir. Yəni, bu evi əldən qaçırmaq olmaz hörmətli izləyicilərim. Qiymət də münasibdir. Bax, gələn keç o tərəfə hörmətli keçək evlə tanış olmağa. Kürsünü sayıram. Bax, bir daş yerin 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 daş heç bir qısım betonu sayıram. Heç onu saysam 11 daşdır. Burada bir dənə qəşəyən balkonu var hörmətli izləyicilərimiz. Yayda oturub çay içində, təyirliyim. İstəsəz buranın gələcəyində bağlayım. Bağlayım. Cam balkonu. Hər bir variant burada mümkündür. Qiymət yenə deyirəm, münasib bir qiymətdir. 3,5 sotun içindədir. Sənətlə də 3,3 sotdur. Torpağın qıçasında 3,3-dür. Gəlin keçək. Vav, vav, vav. Hiss olunur ki, baba, ki pilləli şıx sistemi. Maşallah, bax, bir dən bunu çək, hörmətli izləyicilərimiz baxsın. Bax, qardaş, iş gördü, baba, şəxsi tikili evləri kimlikləri var. Gəl keçək. Bir dən altında böyük bir zal var. Keç səhədə əhmət olmasa oradan götür, hörmətli izləyicilərimiz baxsın. İzləyicilərimiz, baxın, sizə bir söz deyim. Radiatri, kombisi, hər bir şey, mətbəx mebliyə saxlandı, qiymət, yəni münasib bir qiymətdir. Atmaları gördü, üstündən də laminat vırılıb, yəni poldur, laminat vırılıb, çornavoy polun üstündən.
Qiymət münasib bir qiymətə verir. Təmiz super səviyyədə tavan hündürlüyü 3 metr olar, 3.20 olar açmalı, 3 metr təmiz 3 metr hündürlüyü var. Dəmir raşotkaları var. Həyətindən də maşından əlavə plus əkin əkmək üçün sahəsi, yəni idealın idealıdır. Bura 1 manat əlavə xərc qurmağa ehtiyac yoxdur. Keçək mətbəxdən də danış olaq. Və budur. Mən mətbəxi deyərdim ki, ideal mətbəxdir. Televizor burada qoyublar. Məsələn, bax, səhər yeməyini burada yeyirlər. Divan burada, məsələn, mətbəx mebeli superdir. Hamısı qaydasındadır. Kombisi də var burada. Gəldən çək. Bahalı kombili, Eiffel firmasıdır. Mətbəx mebeli qalacaq. Paltar yandı, televizordur. Bunlar elektronika çıxacaq. Bəzi şeylər saxlanılacaq. Qiymət, yəni münasib bir qiymətə verilir. Mətbəxə də genişdir, maşallah. Yəni, təcili pul lazım olduğuna görə satır. Yəni, əmi başqa bir yerdən ev alacaq, ona görə münasib bir qiymətə satılır. Bir də pəncərlərin, baxa bilərik, pəncərlər genişdir, hörmətli izləyicilərin. Yəni, fikir verə bilərik. Xəridora da var, bir, belə bir dənə bir şey atıb, panel radiator atıb, hörmətli izləyicilərimiz. Gəlin, keçin. Sanuzelin genişliyinə baxın, hörmətli izləyicilər. Geniş bir dənə sanuzeli var, əla bir dənə variantdır. Əlavə olaraq 2 nömrəli yataq otağı buradadır. Baxa bilərim. Əla qəşin. Əla variant dövməkdə izləyicilərim. Bir dənə bax buradadır. Baxa bilərik. Hamısı pəncərlər öz həyətinə baxır. Aboylar hamısı normaldir. Aboylardır şəxsi özü üçün. Yəni aldığı aboylar qapılar normaldir. Baxalı qapılardır. Əmə deyir, hamısını keyfiyyətlə seçmişəm, özü üçün tikib evi. Yəni, real alıcılar zəng eləsinlər, inşallah gəlsinlər, baxsınlar, behinə gəlsinlər. Bir də xahiş elədi, əmi çox xahiş elədi ki, mənlə real alıcı olmayan insan gəlməsin. Yəni, behinə gəlsin, yəni, mən evi başqa adama göstərməyəcəm, deyir. Yəni, real alıcı deyilsə, behinə gəlməsə, qardaş, ona dönən gəlməsin. Yəni, xahişi bu oldu ki, yəni, vaxtı olmur. Buyurun, hörmətli izləyicilərimiz, ev axtaranlar, gözəl bir 3 otaqlı evimizdir, kürsülü 12-11 daş oldu, bu evi əldən qaçırmayın.